Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. David Babayan könüllü olarak Azərbaycan dövlətinə təslim oldu. Azərbaycanın Qarabağ bölgəsindəki qondarma rejimin keçmiş Xarici İşlər Naziri David Babayan könüllü olarak Azərbaycan dövlətinə təslim olub. Bu barədə Babayan Facebook'da yazıb. Hamınız bilirsiniz ki, mən Azərbaycanın qara siyasına düşmüşəm və Azərbaycan tərəfi müvafiq araşdırma aparılması üçün mənim Bakıya gəlməyimi tələb edib. Bugün Xankəndidən Şuşaya getmək qərarına gəldim. Bu qərar təbii ki, ilk növbədə yaxınlarıma böyük ağrı, narahatlıq və stres yaşadacaq, amma əminəm ki, onlar başa düşəcəklər. Mənim peyda olmamağım, daha da pisi, qaçmağım səbirli xalqımıza bir çox insanlara ciddi ziyan vuracaq və mən vicdanlı bir insan, zəhmətkeş, vətənpərvər və xristiyan olaraq buna yol verə bilmərəm, deyə Babayan bildirib.